Miqren alında, gicgah nahiyəsində, göz nahiyəsində kəskin başlayan baş ağrılarıdır. Bu baş ağrıları 30 dəqiqədən başlayaraq bir neçə gün müddətində davam edə bilər. Adətən qadınlarda kişilərə nisbətən 3 dəfə çox rast gəlinir. 20 yaşdan başlayaraq insanlarda miqren rast gəlinməkdədir. Miqren şəkilli baş ağrılarının yaranma səbəbləri bir çox faktorlar ola bilər. Kəskin streslər, yuxusuzluq rejimi, spirtli içkilərin qəbulu, kofili içkilərin mütəmadi olaraq qəbul olunması, ağır qidaların qəbul olunması, kəskin qoxular, qıcıqlandırıcı işıq mühiti və bir çox faktorlar miqren tutmalarını yarada bilər. Miqren adətən auralı və aurasız olmaqla iki növ olur. Auralı miqrenlər ürək bulanma, qusma, bəzən göz qarşısında bulanmanın olması, göz qarşısında hər hansı bir nöqtələrin hiss olunması kimi özünü biruzə verə bilir. Miqrenin müalicəsində istifadə olunan müxtəlif dərman preparatları, ağrı kəsicilər, antidepresantlar və bir çox proseduralar, botulinoterapiya kimi bir çox proseduralar öz effektivliyini göstərmişdilər. Osteopatiya proseduraları miqrenin müalicəsində əvəzsizdir. Bir osteopat həkimin qəbulunda olarkən ətraflı müayinə zamanı boyun fəqərələrində doğuş zamanı yaranan fəsadlar aşkara çıxarılır. Bu fəsadlar biz böyüdükcə daha da artırlar və boyun fəqərələrinin ətrafındakı arteriyaları sıxmağa davam edirlər. Nəticədə miqren şəkilli tutmalar müxtəlif faktorlardan özünü göstərə bilir. Bir osteopat qəbulunda olduqdan sonra siz miqren tutmalarından bir ömür boyu azad olacaqsınız.